Salam, bu bir vlog səsləndirməsidir. Bu gün qaynanam ehsan süfrəsi verir, ora gedirik. Görək bu gün başımıza nələr gələcək. Burada qaynatan və yoldaşım qonaqlara samovar çayı dəmləməyə başlamışdır. Biz gec getdiyimiz üçün artıq süfrəmiz belə hazırlanmışdır. Mən də hazır süfrəni çəkmişəm. Bu balaca oğlum İlyasdır, oturub qoğal yeyir. Bu isə böyük oğlum Məhəmməd, bebisi qızı Leyliyə də qoğal verir və hər üçü birlikdə qoğal yeyir. Baba ilə söhbət elə. Deyim baba nə edirsən? Olmuşum baba. Çay içirəm baba. Çekiliye. Eləyək. Baba. İlyas, Mehmet ver İlyas da içsin biraz. Ver İlyas da içsin atan. Yaşa kaynar olur. İlyas'a kaynar olardı. Ver içsine yazıktır. Ay kaynar olur ya. Ver de sen içirsen kaka da içsin. Biraz da içsin, biraz da içsin. Aa, hemen kulakları çağıracak. Yapılacak. Sen de ne çağıracaksın? Su yoktu ver atan. Ver içsin kaka da. Ver bana atan. Ya içirim de içirim. Hadi sen ver kakaya. Alın. İçiye. Olur ki. Oldu iş bak. Ya ata bana koyun. Eltim şəlalə sizə salam eləyir və özü üçün gileylənməyə başlayır ki, stəkanları hara qoymuşam tapa bilmirəm. Qadınları çəkməyə utanıram, ona görə də belə bir saniyəlik video çəkdim. Bibi gəlinimiz Aygün öz bişirdiyi yeməkləri boşqablara çəkir. Burada salat çatmadıq üçün yenidən pomidor xiyar doğrayıram. Bu arada Nicat gəlir, onunla söhbət etməyə başlayıram. Yeməsəm ürəyim partlayardı. Şəlalə gəlir qıraqdan, başıma işarələr qoyur. Nicat gəlir, özünü bəyənmir, gözümə salfetqa tutur, gəlin qayım başıma oynatırlar. Nə qədər danışıram, ürəyim dolu imiş. Vır danışmışam elə. Nicat baş götürüb gedir. Mən də axır ki susuram. Burada isə qaynanam və Aygün aş çəkirlər. Qərar verə bilmirlər aşı nə ilə çəksinlər. Anne. Hacan, Bunlar yiyemem. yedə ye atam, ye, sənə qurban, ye. Nam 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 nam. Tatlıdır, Kalk içeri. nuş olsun. Leyla və Nicat yer tapmadığı üçün gəlib burada samovarın yanında yemək yeyirlər. Nicat Məhəmmədə qışqırır. Bunlar qaynatamın sinif yoldaşlarıdır. Özləri üçün süfrə hazırlayıb oturub samovar çay içirlər. Uşaqlar qumda oynayır. Nicat yorğunluq çay içir. Uşaqlar özləri üçün güya tort bişirirlər. Yenə şəlalə işləyir, qabları yığışdırır. Qonaqların hərəsi öz şefindədir. Mən də zəki. Şəlalə deyir, bütün qablar məni gözləyir. Nə qədər qab çıxmır yumaq üçün. İlyas yuxudan durur, ac yatdığı üçün belə iştahla yemək yeyir. Yoxsa elə çox yemək yeyən deyil. Burada da şəlalə qabların yuyub özünü göstərir. Qaynatam yenə çay dəmləyib. Kişi ac olduğu üçün nəvəsindən yemək istəyir. İlyas da sağ olsun bir qaşıq yemək uzadır babasına.
Şəlalə ilə Məhəmməd dava eləyir. Məhəmməd isə samavardan çay süzmək istəyir. Şəlalə isə qoymur. Buna görə də dava düşür. Yəni qışqırır Şəlalə, mən özüm süzəcəm və öz istəyinə də nail olur. Bizim yorğunluq çayımız mən çayım çöldədir. Ölürəm, bitirəm işləməkdən. Hələ də qutmamız qalqacaq. Bütün yüksək nömrəyi. Yenə yemək yeyirlər. Məhəmməd yenə öz keyfindədir. Leyladır, Yusifdir, Nihatdır. Məhəmməd mütləq hər babası gilə gedəndə bu yorğan döşəyin üstündə tullanmalıdır. Tullanmasa ürəyi partlayacaq. Əlinə keçəndə atacaq yerə. Güya bunlar çox işləyiblər də, elə yorulub yatıblar ki, heç qonaqlardan xəbərləri yoxdur. Aşk kalmadı içinde. Oo. Hamısını yığıb bu aparır baxın. Bu elçiyə Qoy elçiyə küməyə gəl, qoy elçiyə küməyə gəl. Hamısını yığıb aparır baba. Hava qalmadı. Baxın, qazan dolu. Ben bunu bir tane yoxladım maşını. İndi şöp almışdıq, qoymamışıq üstüyə. Aycan. Baş üstə. Tapsan. Ha, yaxşı. Ver, ona ver. Bye bye. Ama sana yardım et. Salfet kaldı. Salfet kal. Diyen. O Türk kinosu gəlindəki kino yoxdur. Sən kağız qoy qarnı doğru. Salam alıversin. Və günün sonu evə gəlirik. Qaynıtam güldən gələn tortda şam yandırmışıq. Yəni şamsız tort kəsmək qeyri-mümkündür. Tort oldusa mütləq və mütləq şam yandırılmalıdır. 10 dəfə, 15 dəfə söndürülməlidir. Ondan sonra uşaqların ürəyi yerinə gələcək. Bu günlük də bu qədər. Yəni çalışdım qısa bir video çəkəm. 8 dəqiqədən çox oldu. Haqqınızı helal edin. Like etməyi və abunə olmağı unutmayın.